Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Hacıqabulda baş verən yol qəzasında 4 nəfər xəsarət alıb. Hadisə Hacıqabul rayonunun Muğan qəsəbəsində qeydə alınıb. Fərdə sakini, 1987-ci il təvəllüdü Xudaverdiyeva Nəsibə, Akif qızı idarə etdiyi Hyundai markalı avtomobili yoldan çıxararaq aşırıb. Nəticədə sürücü və avtomobildə olan sərnişinlər Füzuli rayon sakini, 1996-cı il təvəllüdü Məmmədova Lalə İmran qızı Bərdə sakini, 2003-cü il təvəllüdü Xudaverdiyeva Səma Xalid qızı və Füzuli rayon sakini, 2019-cu il təvəllüdü Məmmədova İnci İlkin qızı ağır olmayan xəsarətlərlə Şirvan şəhər xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.